Salam hürmetli izleyicilerimiz, Milli TV kanalında hoş gördük sizleri. Önceden kanalımıza like edip abone olmanızı ve paylaşımı etmenizi unutmayın ki, her gün sizlere maraqlı ve yeni haberler çatdırabilir. İndi ise keçirik haberlere. Ermənistan Silahlı Qüvvələrinin 2-ci monotatıcı alayının xeyli sayda şəxsi heyəti məhv edilib, alay komandiri fərarlik edib. Müdafiə Nazirliyindən verilən məlumata görə, cəbhənin Xocavənd istiqamətində gedən döyüşlərə cəlb edilən Ermənistan Silahlı Qüvvələrinin 2-ci monotatıcı alayına vurulan ateş zərbəsi ilə xeyli sayda şəxsi heyəti məhv edilib və döyüş texnikası sıradan çıxarılıb. Bildirilib ki, həmçinin alay komandirinin fərarlik edərək qaçdığı və D-20 artilleriya divizonunun hərbi qulluqçularının itkin düşdüyü də məlum olub. Statın sonu.